Mən hesab edirəm bir ifaçı kimi, ilk növbədə bir ifaçı kimi hesab edirəm ki, əgər biz estrada janrını seçmişiksə, estrada səsdən başqa, performansdan başqa duyğu, hiss deməkdir. Sən gərək onu, həmin o hissləri mahnıya qoyasın, mövzun asılı olmayaraq, sən gərək onu dərk edəsən mahnını. Bəli. Ona görə sadəcə mənə mahnı təklif olundu, oxudum, qəşəng mahnıdır, tutacaq, heç vaxt elə işləməmişim. Yaşayırsan ki, bəlkə ötürəsən. Ona görə biraz çox zamanım daha, biraz düzdür, mənim çox adam deyir ki, sən çox tez parıldadın qısa bir zamanda. Amma mənim sürətim üçün, sən bilirsən, mən necə dinamik insanım. Bu yenə də uzun müddətdir. Mən biləm ki, mən daha da qısa müddətə parlaya bilərdim. Sadəcə sənədə elə ciddi yanaşdım. Dedim, qoy mahnılar məndən öndə getsin. Və elə ona görə də, elə ona görə də o ulduzluq dövrü ki var, o çox-çox uzanacaq. Yəni, dünən çıxıb bugün unudulanlardan olmayacaqsam.